Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayrun nasirin ve mu'in ve sallallahu ala seyyidina Muhammed ve alihi tahirin. Selamun aleyküm ve rahmetullah. Bizim geçen dersimiz Allah Mutaal'ın sıfat-ı sübutiyesinden olan mütekellim sıfatı barəsindeydi. Xülasəsi bundan ibarətdir ki, bütün müsəlmanlar Quran və Əhl-i Beytin kəlamına, o cümlədən Əziz Peyğəmbərimizin kəlamına istinad edərək buyururlar ki, Allah Mütəal mütəkəllimdir. Lakin Allahın mütəkəllimliyi insanların mütəkəllimliyi olmağı ilə fərqlidir. Allah Mütəal mütəkəllimdir. Belə deyil ki, Allah Mütəalın insan kimi dili olsun, ağzı olsun və onların vasitəsilə danışsın. Bəlkə Allah mütəkəllimdir, danışandır. Məqsəd budur ki, Allah Mütəal müəyyən səslər, müəyyən cisimlərdə icad edir, ağacda, daşda, hər hansı bir cisimdə icad edir və Peyğəmbər, Allah övliyaları bunu eşidir və müəyyən mənanı başa düşür. Bəs Allah mütəkəllimdir və mütəkəllimdən də məqsəd budur. İkinci bəhsə işarə olundu, Allahın bu kəlamı ki və Quran da Allahın demək olar ki, kəlamıdır, bu qədimdir yoxsa hadisdir. Bu barədə ixtilaf var və tarixdə də böyük ixtilaf olub. Hətta kəlam elminə, kəlam elmin deyilməyinin əsas səbəblərindən də biri bu kimi göstərilir. Çünki Allahın kəlam sifətində, mütəkəllim olmağında o qədər ixtilaf böyük olmuşdur ki, elə bu bəs kəlam elminə, yəni bu elmə sidq eləmişdir və bu elmin adını qoymuşdular kəlam elmi. Əlbəttə, bu bir nəzəriyyədir. Başqa nəzəriyyələr də vardır ki, nə üçün bu elmin adı kəlam elmi adlanmışdır. Və bizim imamlarımız bu barədə onlardan soruşduqda buyurmuşlar ki, Quran baxmayır ki, Allahın kəlamıdır, lakin qədim deyil, bəlkə hadisdir. Filan tarixdə, tam müəyyən artıqda bu tarixdə qeyd olunub. Əziz Peyğəmbərimiz 570-ci ildə miladi tarixindən götürən dünyaya gəlib, 610-da Peyğəmbərliyə çatıb və o zamandan başlayıb vəhi nazil olmağa və bu toplum olandan sonra məcmu şəkildə Quran adlanıb, bu məcmu Allah Mütəalığın kəlamıdır. Lakin bu belə deyil ki, qədim olsun. Əlbəttə, imamlarımız bu barədə sual olduqda, keçən dərsdə də işarə olundu ki, imamlarımız mən ediblər. Bu barədə danışmaq barəsində Rəyyan İbn-i Səld İmam Rıza əleyhissalamdan soruşur ki, ma təqulu fil Quran, yəni bu Quranı məxluq olub olmağa mağı barəsində nə deyirsən? İmam Rıza əleyhissalamdan soruşduqda İmam buyur ki, kəlamullah la tətəcavəzuhu, Allahın kəlamı barəsində həddi aşmayın və la tətlubul huda fi qeyrihi, hidayəti Qurandan başqasından tələb etməyin, fətəzillu. Baxın, İmam Rıza əleyhissalamdan soruşur ki, bu Quran məxluqdur, məxluq deyil. İmam Rıza əleyhissalam sükut edir. Tamamilə başqa bir şey haqqında danışır. Buyurur ki, Quranından təcavüz etməyin, Quranın barəsində həddi aşmayın, hidayəti Qurandan istəyin və əgər Qurana tabi olmasaz, zəlalətə uğrayarsınız. İmam Rıza əleyhissalam burada sükut edir. Amma baxmayaraq ki, digər imamlarımız o cümlədən Muhammed ibn Ali ibn Musa Rıza ila bəzi şiətihi bi Bəğdad. Bəzi şiələr burada nəzərdə durur. Yəni imamlarımız bəzi xüsusi səhabələrlə gizli olaraq həqiqəti çatdırıblar. Yəni Quranın məxluq olub olmamağı xüsusi şiələrinə deyib və bu şiələrdə bu hədisi tarixdə qeyd ediblər, kitablarında öz necə deyərlər, əsillərində qeyd edib və bizə çatdırmışlar. O hədis bundan ibarətdir. Yəni həmin kəlamındakı imamdan nəql olunur. Bu imam buyurur ki, və leysəl xaliqu illallah. Bu necə deyək, ixtilaf ki, Quran məxluq deyil, mənası bu ki, xaliqdir, qədimdir. İmam buyurur ki, və leysəl xaliqu illallah. Allahdan başqa xaliq yoxdur. Xaliq yeganə olanaq bir varlıqdır. Və ma sivahu məxluqun. Allah Mütəaldan başqa bütün şeylər, o cümlədən Quran ki, Allahın kəlamıdır, hamısı məxluqdur, vəl Quranı kəlamullah la təcəlləhu ismən min indik. Allah Mütəalın bu Quranı Allahın kəlamıdır, başqa ona ad vermə. Yəni, bu Quran xaliqdir, qədimdir, başqa bu Quran Allahın kəlamıdır, tamam oldu, getdi. Və Allahdan başqa olan bütün şeylər məxluqdur, o cümlədən bu. Fətəkunu minəzzallin. Əgər Qurana başqa bir ad verərsən, zəlalətə düşmüş
insanlardan olarsan. Bəs biz bu nəticəni alırıq ki, Allah mütəalim mütəkəllimdir və Allahın kəlamından məqsəd elə budur ki, Allah mütəalim müəyyən səsləri, müəyyən hərfləri hər hansı bir cisimdə icad edir və onu insanlara çatdırır, insanlar da onu başa düşürlər. Əlbəttə, hər insan yox, xüsusi insanlar və bu insanlar peyğəmbərlərdir. Bəs bu Allahın, necə deyərlər, kəlamı ki, Qurandan ibarətdir, bu da hadisdir, qədim deyil. Amma sifat-ı sübutiyyədən də biri Allah mütəalın sadiq olmasıdır, yəni düz danışmasıdır. İstər-istəməz, əgər bir nəfər danışırsa, bu danışı iki haldan xaric deyil. Ya düzdür, ya da yalandır. Əgər Allah mütəalın mütəkəllimdirsə, danışandırsa, istər-istəməz mümkündür, bəzi insanların zihninə gəlir, Allah mütəalın bəli danışır, müəyyən səsləri icad edir, müəyyən şeylər insanlara çatdırır. Bu mümkündür, vaqiyyətdən üst-üstə gəlməsin, düz olmasın, nəticədə yalan olsun. Yox, bu insanlarda, necə deyərlər, bu sualı demək olar, bu sözü demək olar, insanların bəziləri düz danışırlar, doğru danışırlar, bəziləri doğru danışmırlar. Amma Allah mütəal, mütəkəllimdir, danışandır, özü də doğru danışandır. Bunun həm əqli dəlili var, həm nəqli dəlili. Nəqli dəlili Quranda Nisa surəsinin 87-ci ayəsi Allah mütəal buyur ki, və mən əsləqu minəllahi sidqa, Allah mütəaldan doğru danışan bir varlıq kimdir? Yəni, ən doğru danışan Allah mütəaldır. Bu, Quran ayəsi. Təbii ki, Quran ayəsi bir şahiddir. Əsl dəlilimiz əqli dəlildir. Yəni, əgər bir nəfər heç Quranı qəbul etməsə də belə, biz əqli baxımdan ona isbat edə bilərik ki, Allah mütəal kəlamı icad edir, müəyyən mənaları insanlara çatdırır, peyğəmbərlərə çatdırır və bunun çatdırdığı məna da düzdür. Dəlili nədir? Dəlili bundan ibarətdir. Əqli baxımından yalan danışmaq qəbihdir. Əqli baxımından yalan danışmaq qəbihdir. Və Allah mütəal heç vaxt qəbih, yəni bəyənilməyən, xoşa gəlməyən bir şeydir. Allah mütəal da heç vaxt xoşa gəlməyən iş etməz. İnşallah Allah mütəalın hikmət sifətinin bəhsidində bu barədə geniş danışacaq. Bəs nəyə əsasən biz deyirik ki, Allah Taala danışandır, özü də düz danışandır? Cavabı budur, yalan danışmaqlıq qəbihdir, bəyənilməyən, xoşa gəlməz bir şeydir. Allah mütəalda xoşa gəlməyən bir şeyi heç vaxt etməz. Və başqa bir baxımdan da, əqli baxımdan əgər araşdırsaq, adətən kimlər yalan danışır? O kəslər yalan danışır ki, ya onun yalan olmağını bilmir, onun doğru olmağını bilmir, ya da onun yalan danışmağa ehtiyacı var, bir müəyyən boşluğu vardır, o boşluğu doldurmaq üçün və yaxud da müəyyən bir hədəfləri var. O hədəflərə çatmaq üçün yalan danışır ki, öz hədəfinə çatsın. Amma Allah mütəaldakı boşluq yoxdur, Allah mütəaldakı nöqsanlıq yoxdur, Allah mütəaldakı kamil bir varlıqdır, ehtiyac yox ki, müəyyən bir hədəfə çatsın. Bəs buna əsasən, əqli baxımdan da, necə deyərlər, nəqli baxımdan da Allahın düz danışmağı, sadiq olmağı, necə deyərlər, məlum olan məsələlərdən biridir. Bəs Allah mütəalın sifat-ı sübutiyyəsindən biri əgər alimdirsə, qadirdirsə, həyidirsə, muriddirsə, onlardan da biri mütəkəllim və sadiqdir. Yəni, danışandır, özü də doğru danışandır. Və sifat-ı sübutiyyədən biri də Allahın qədim olmasıdır. Qədim, adətən o varlığa deyirlər ki, yoxluq onun barəsində necə deyərlər, təsəvvür olunmasın. Baxın, adətən qədimin bir ürfi mənası var ki, filan şey qədimdir. Yəni, 100 il bundan qabaq, 500 il bundan qabaq. Və yaxud da 1000 il bundan qabaq. Bunlar hamısı qədimdir, nisbi baxımdan da. Amma terminoloji baxımdan, xüsusən də kəlam elmində, əqidə elmində bəhs etdi Allah mütəala ki, biz qədim deyirik. Qədimin Allah barəsində olan mənası budur ki, ədəm, yəni yoxluğun ona yolu yoxdur. Bu həmişə olmuşdur və həmişə də olacaqdır. Qədimin həqiqətdə deyirlər ki, Allah mütəala qədimdir, əzəlidir və baqi əbədidir. Qədimi əzəli, yəni, əvvəl baxımından ki, bizdən çox-çox əvvəllər, hətta zaman da yox idi, belə Allah var idi. Artıq o, ola bilsin bu mənanı biz təsəvvür edə bilməyik. Amma xülasə şəkildə qədimi əzəlinin mənası budur ki, bu, bizdən öncə həmişə olub, elə bir vaxt təsəvvür olunmur ki, Allah mütəal o vaxtda olmasın. Amma baqi əbədidir, yəni bundan da sonra əbədi olacaq, sonsuzluğa qədər olacaq,
əslən onun barəsində sonsuzluğun mənası yoxdur. Bəs Allah Mutallığın qədim olmağı həm keçmiş baxımından, həm gələcək baxımından bir dənə biz sifətlə eləyə bilərik, onu çatdıraq ki, Allah Mutallı sərmədidir. Sərmədi, yəni həmişə olub keçmişdə və həmişə də olacaq. Heç vaxt ədəmin, yoxluğun ona yolu yoxdur. Bu da Allahın qədim olması. Və nəhayət sifat-ı sübutiyyədə ki, sübutiyyələrdən biri ki, əqidə elmində bəhs olunur, Allahın müdrik olması, Allahın səmi və bəsir olmasıdır. Müdrik dərk edən mənasındadır, səmi eşidən, bəsir də görən mənasında. Diqqət yetirək, adətən müdrik ərəb dilində dərk edən ola bilsin ki, bizim dilimizdə dərk edir, yəni anlayır, başa düşülür. Amma ərəb dilində müdrik deyiləndə məqsəd adətən, qulağın, ondan sonra gözün vasitəsilə dərk edilən şeylərə deyilir. Hətta əgər insan əlin vurur bir cismə, onun yumşaq olmağın dərk edirsə, buna ərəb dilində müdrik deyirlər. Və yaxud da müəyyən bir gülü, ətri iyiləyir, onun iyini duyur, ona da müdrik deyirlər. Və yaxud da bir müəyyən bir meyvəni yeyir, onun dadını hiss eləyir, bilir ki, bu dadlıdır, yoxsa dadsızdır, buna da deyirlər müdrik. Bəs əgər insan özünün 5 hissiyat qüvvəsi ilə bir şeyi dərk edirsə, buna deyirlər müdrik. Allah barəsində, yəni Allahın sifətlərindən də biri budur ki, müdrikdir. Lakin bunu artıq hamımız bilirik ki, Allah ki, müdrikdir. Allah Taalanın gözə ehtiyacı yoxdur, qulağa ehtiyacı yoxdur, dadmaq üçün, necə deyirlər, ağza ehtiyacı yoxdur, iyin bilmək üçün buruna ehtiyacı yoxdur. Bunlar insanlara aiddir. Biz ki, naqis varlıyıq, naqis bir mövcuduq. Təbii ki, bunlar olmasa biz dərk eləyə bilmərik. Bunun yaxşı iyə malikdir, yoxsa pis iyə malikdir, onu bilmərik. Bunlara ehtiyacımız var. Bunlar olmasa dərk edə bilmərik. Amma Allah mutalı barəsində ki, deyir ki, Allah taala dərk edir. Yəni, həqiqətən hər hansı ağacın, hər hansı gülün hansı iyi var, hər hansı meyvənin hansı dadı var, Allah mutalı bunu bilir. Amma bunu bilmək üçün insanlarda olan ağza, gözə, qulağa ehtiyacı yoxdur. Allah barəsində bu sifətləri deyəndə buyururlar ki, xuzil qayət və trukul məbadi. Bu məbadi olan qulaq, bunları qoyanlara bunların nəticəsi nədirsə, onu Allaha nisbət verir. Biz eşidəndən sonra onu bilirik. Ondan sonra görəndən sonra onun rənginin hansı rəngə malik olmağını bilirik. Allah barəsində müdrikdir, yəni Allah mütəal eşidilən şeyləri bilir, yəni onun məlumatı var, ondan sonra görüləsi şeylərə elmi var, dadılası şeylərə elmi var, iyiləməli olan şeylərə elmi var və hiss olunub, məsələn, bu yumşaqdır və yaxud da bərkdir, bunu da Allah mütəal bilir. Yəni bunlar hamısı bir dənə vasitədir, elmi hissi deyirlər bunlar. Bunlar hamısı bir vasitədir ki, insan bunların vasitəsilə müəyyən şeylərə elm tapsın. Allah mütəal müdrikdir, məqsədi budur ki, bunların hamısına elmi var, lakin ağza, qulağa və bu kimi şeylərə ehtiyacı olmadan. Burada bizim artıq Allah mütəalın sifat-ı sübutiyyə barəsində olan bəhsimiz tamam oldu. İnşallah gələn dərslərdə ola bilsin Allahın həkim sifəti, hikmət sifəti barəsində danışaq. Əgər olmasa, sifat-ı səlbiyyə barəsində inşallah dərsimizi davam etdirərik. Vəssəlamu əleykum. Və rəhmətullahi və bərəkatuhu.